Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Evdən qaçan gəlini xoşqədəm görün hardan tapdı. Günlərdir televiziya vasitəsilə axtarışı aparılan itkin qadın tapılıb. Oxu24.com xəbər verir ki, ARABƏ kanalında yayımlanan Səni Axtarıram proqramında axtarılan Ağdaş rayon sakini Elnurə adlı qadın efirə zəng edib. Onun yeni görkəmi anasını və aparıcı xoşqədəm Hidayət qızını təəccübləndirib. Bakıda hündür mərtəbəli bina yanır. Bakı şəhəri Xətay rayonu Ramiz Quliyev küçəsində çox mərtəbəli yaşayış binasında yanğın olması barədə ilkin məlumat daxil olub. Oxu24.com-un xəbərinə görə məlumatla əlaqədar Funnin Dövlət Yanğından Mühafizə Xidmətinin və Xüsusi Riskli Xilasetmə Xidmətinin müvafiq qüvvələri çağırış üzrə cəlb olunub. Əlavə məlumat veriləcək.